Maqazin Plusda xoş gördük. Maqazin Plusun qonağı Teymur Hümbətovdur. Teymur Hümбətov Saf Travel şirkətinin daxili turların meneceri vəzifəsində çalışır. Teymur bəy, çox xoş gördük sizi, amma öncə istəyirəm elə Saf Travel haqqında məlumat verim. Saf Travel MMC 12 ildən artıq təcrübəyə malik, etibarlı və peşəkar xidmətləri ilə seçilən turizm şirkətidir. Şirkət rəhbəri Samirə Mirzəyevanın rəhbərliyi ilə minlərlə müştərinin etimadını qazanaraq ölkənin tanınmış turizm brendlərindən birinə çevrilib. Saf Travel MMC Azərbaycan Turizm Assosiasiyasının rəsmi üzvü olaraq fəaliyyətini beynəlxalq standartlara uyğun şəkildə həyata keçirir. Şirkət xarici və daxili turlar, viza dəstəyi, aviabiletlər, xaricdə təhsil proqramları, korporativ səfərlər, Qarabağ turları və xüsusi tədbirlərin təşkili üzrə peşəkar xidmət göstərir. Teymur bəy, bir daha xoş gördük. İlk sualım, Saf Travel-ı digər travel şirkətlərindən fərqləndirən əsas xüsusiyyət. Hər bir müştərinin səhər saat 6-da götürdüyümüz məkandan yenidən həmin məkana gətirib düşürdənə kimi. Bu daxili turlardan söhbət gedir. Bəli, sırf daxili turlardan söhbət gedir. Onun sığortası hər bir şeyinə Saf Travel Turizm şirkəti cavab verdi. Saf Travel-ın qarşıdakı 2 ay ərzində hansı turlarınız var? Daxili turlardan söhbət gedir. Buyurun. Lavanda turumuz fəaliyyətə başlayıbdı. Ondan sonra İsmayıllı Lalələr turumuz fəaliyyətə başlayıbdı. Yay aylarında sırf bizim xanımların daha çox istədiyi bölgə və sırf Atlantın özünə qalıcı turumuz olacaq. Möhtəşəm şou proqram hər bir turistimizi gözləyir. Qiymətlərimiz də çox münasibdir. Onu soruşacağım, qiymətlər neçədən başlayır və nə daxildir? Qiymətlərimiz bir günlük olsa, gediş-gəliş olsa 35 manatdır. Deməli 35 manata nə daxildir? Aparırıq Navran Atlant İstirahət Mərkəzinə 40 növ attraksiyondan pulsuz istifadə. Tenisidir, hovuzudur, bilyardıdır, əyləncələridir. Çox gözəldir əslində. Futboludur, nə bilim hər bir şeyi onun içinə daxildir. Valla bu fürsəti qaçırmayın. Mən belə artıq istəyirəm Teymur bəy, ilk sıraya mənim adımı yazın. Olar, Həqiqətən olar, çox möhtəşəm. Qonağımızsınız. Bəs qalmaq dediniz. Qalmaq isə bizdə 99 manatdan 139 manata kimi dəyişir. 99 manatda bir dəfə səhər yeməyidir, 139 manatda 3 dəfə qidalanmadır və konsertə giriş onun içindədir hamısı. Bir də qalmaq da bir yerdə. Teymur bəy, mən də deyirəm ki, bu ətrafda hər kəsi məşhurları da görürəm, tanınanları da, iş adamlarını da, hamısı Saf Travel, Saf Travel. Siz də ona görə sizə seçirlərmiş. Həm etibar, həm güvən, həm də ən əsası da odur ki, qiymətlər münasibdir. Və Qarabağ turları. Qarabağ turlarımız İstəyirəm onların təşkilatı haqqında, yəni bu yaxınlarda hansı turlarınız var, Qarabağda harda daha çox yəni getmək olar, ümumiyyətlə bu haqda və orada qeydiyyatdan keçmək önəmlidir məncə. Bəli, bəli. Bəli, buyurun. Qarabağ turlarımızda var. Xankəndi, Şuşa, Ağdam, Laçın, bütün bizim işğaldan azad olmuş torpaqlarımızda möhtəşəm turlarımız olur. Qarabağ turlarımız əyləncəli üslubda yox, sırf milli vətənpərvər bəli. üslubda gedir. Orada muzeylərimiz var, Bəli, tariximiz var, bəli, tariximiz müqəddəs var. Ona torpaqlar. görə biz turu həmin vaxtı milli üslubda aparırıq. Dövlət himnimizdən başlayırıq, açılışa start veririk və yol boyu insanların xoş təəssüratlarını biz alırıq. Saf Travel Turizm şirkəti hər bir müştərini özü portaldan qeydiyyatdan keçirir. Amma bu çox önəmlidir, qeyd edeyim, tamaşaçılar da bunu bir daha bilsin. Yəni bir çox şirkətlər var ki, qeydiyyatdan özü keçirmir. Yəni artıq onu müştərinin özünə buraxır. Özünə Yəni buraxır. qeydiyyatdan özünün keçməsi. Saf Travel-ın ən böyük üstünlüklərdən biri də odur ki, qeydiyyatdan özü keçirdi və inamı dedi, güvən dedi, etibarlılığı dedi. Bir də ki, Qarabağ turları hər kəs can atır. Hər birimiz can atırıq. Bəlkə elə bir ailə, elə bir ev yoxdur ki, oradan 3 nəfər, 4 nəfər getməsin və daha da çox getmək istəməsinlər. Onu düşünürəm ki, onun üçün düzgün yeri seçmək lazımdır, düzgün travel seçmək lazımdır. Turizm şirkəti adından, Samirə xanımın adından Zümrüd xanıma təşəkkür edirəm bizi dəvət etdiyi üçün. Saf Travel-ın bir devizi var. Hər yerdə sizinləyik. Vay vay, nə gözəl cümlədir bu. Amma mən deyirəm ki, Saf Travel-ın bir dənə də şüarı var, bir dənə də devizi var. Mən sizin gözəlliyinizə möhtəşəmlik qatacağam. Saf Travel hər zaman Maqazin Plus-dan olacaq. Sağ olun, salamat qalın. Gələn dəfə görüşəcəyik.